Gəncədə yığılan ilk KAMAZ kondeyerdən çıxıb. İlk KAMAZ'ın sükanı arxasında Rusiyanın Tatarstan Respublikasının prezidenti səlahiyyətini icra edən Rüstəm Minnixanov əyləşib. Bu ilin fevralında KAMAZ'la bağlanan müqavilə əsasında ildə 1500 avtomobil istehsalına malik yeni xətt quraşdırılıb. Burada ilkin mərhələdə 31 müxtəlif modeldə KAMAZ'ın yığılması planlaşdırılıb. Bu münasibətlə təşkil olunan mərasimdə çıxış edənlər Gəncədə Rusiya avtomobillərinin istehsalının iki ölkə arasında mövcud olan mehriban münasibətlərin məntiqi dayanağı kimi xarakterizə ediblər. İlin sonuna dək zavodda KAMAZ'ın sənaye yığımı üçün ayrıca sexin yaradılması nəzərdə tutulub. Artıq yeni KAMAZ'ların aracıları da var. Nəqliyyat Nazirliyi və Gəncə Şəhər İcra Hakimiyyəti Azərbaycanda istehsal olunan bu avtomobillərin xidmətindən istifadə edəcəklər. Я думаю, что это очень хороший знак того, что этот завод будет работать успешно, будет выпускать хорошие машины не только для нашей республики, но и для экспорта. И я думаю, что это будет символизировать нашу дружбу. Сегодня мне, как послу Азербайджана в Российской Федерации, очень приятно, что в Азербайджане